tamaşaçı yaddaşına və qəlbinə həm unudulmaz teatr aktyoru, həm də dəyərli kino qəhrəmanı kimi nüfuz etmək hər aktyora nəsib olan xoşbəxtlik deyil. Əsil sənətkar ömrü yaşamaq bənzərsiz aktyor, xalq artisti Hacı Baba Bağırovun taleyinə yazıldı. Onu fərqli amplaların qiymətli aktyoru, yaratdığı obrazları ilə nəfəs alan, səhnəni müqəddəs ocaq bilən sənətkar adlandıran milyonlarla tamaşaçı var. Kiçikdən böyüyə hər kəsin bu gün də sevərək izlədiyi Hacı Baba Bağırovun kino və teatr qəhrəmanları onu ölməz aktyor zirvəsinə ucaltdı. Kiçik yaşlarından teatr dərnəklərində çalışan, sənətin sirlərini o dövrün ustadlarından öyrənən Hacı Baba Bağırov özünü yetişdirməyi və xüsusi dəstxət yaratmağı bacardı. Lənkəran, Gəncə və Bakı teatrlarında işləyən aktyor yüzlərlə tamaşada fərqli və mükəmməl qəhrəmanlar canlandırdı. Gəl, xanım, gəl yanıma, gəl, gülüm, gəl yanıma, gəl, bülbülüm, gəl yanıma, gəl. Mən ölüm, gəl. Dərin milli koloriti ilə seçilən aktyor tamaşaçıda hüzn-rəğbət oyatmağa nail oldu. Teatrla yanaşı Azərbaycan milli kinosuna yadda qalan obrazlar bəxş etdi. Kinodakı ilk işi Möhsün rolu ona inanılmaz şöhrət qazandırdı. Bu rolu haqqında o deyirdi: "Ulduz filmi ekrana çıxanda qanadım olsa uçardım. Teatr səhnəsində Möhsünü oynamışdım. Amma kinoda olacağımı eşidəndə çox həyəcanlandım. Yaxşı ki, bu baş verdi. Ulduz mənim aktyorluq fəaliyyətimə əsl ulduz bəxş etdi." Nazik. Bəh, nə gözəl adınız var. Özünüz Nazlı, adınız Nazik. Tanış olaq. Möhsün. Möhsün. Elə deməyin, xanım. Eşidərlər. Mən bu institutun məsul işçilərindənəm. Zəhmətkeşliyi, sənət yolunda dayanmadan çalışmağı ona böyük tamaşaçı sevgisi və alqışı qazandırdı. Əslində, səhnə arxasında yaşadığı həyatının çətinliyini, enişini və yoxuşunu yaxın dostları, həmkarları yaxşı bilirdi. Amma Hacı Baba Bağırov əsl sənətkar kimi bunu heç vaxt tamaşaçısına hiss etdirmədi. Teatrın ağlayan və gülən maskaları Hacı Baba Bağırovun simasına, baxışlarına və cizgilərinə hopmuşdu. 74 yaşında həyata əlvida deyən sənətkar Azərbaycan teatr və kino sənətinə Hacı Baba Bağırov məktəbi bəxş etdi. Bəli, hörmətli tamaşaçılar, ötən günlər verilişində artıq süjetimizə baxaraq bildiniz ki, bugünkü verilişimizdə Azərbaycan teatr və kino sənətinin böyük fədaisi, orada silinməz izlər qoyan böyük gülüş ustası, səhnəmizin mitoşu, uzunu, songulusu, ekranımızın möhsünü, şirbalası, xalq artisti Hacı Baba Bağırov haqqında danışacaq. Hacı Baba Bağırov həm də unudulmazdı ona görə ki, yüksək istedadı ilə yanaşı o nəcib insani keyfiyyətləri ilə seçilirdi və bunu biz təkrar-təkrar onun sənət yoldaşlarının sözlərində, söhbətlərində eşidirik. Hacı Baba Bağırov Azərbaycan gülüş mədəniyyətinin ayrılmaz bir səhifəsidir, məhz mədəniyyətinin. Biz bu barədə danışacağıq. Ümumiyyətlə, sənətkarın bugün yaradıcılığından, maraqlı əhvalatlar və xatirələrdən xeyli boluq. Gəlmişik sizin görüşünüzə, əziz tamaşaçılar. Bunun üçün studiyamızın mötəbər gözəl qonaqları var, onları təqdim edək. Böyük məmnuniyyətlə. Cəmil Quliyev studiyamızda əyləşib, tanınmış kino xadimi, kino insanı, Azərbaycanın əməkdar incəsənət xadimi. Və Hacı Baba Bağırovla uzun illər həmkar olmuş, birlikdə işləmiş, çalışmış dostu, professor, xalq artisti İlham Namiq Kəmal. Xoş gördük. Eyni təqdimatı biz Kübra xanıma da şamil eləyə bilərik. Yenə də uzun illər səhnə təcrübəsi, dostluq, Kübra Əliyeva Respublikamızın əməkdar artisti. Və Hacı Baba Bağırovun həyat yoldaşı Arzu xanım. Nahidə Orucova studiyamızdadır. Respublikanın əməkdar artisti, bizim gözəl aktrisamız. Bizim ən pozitiv xalq artistimiz Cavan Zeynallı. Xoş gördük sizi. Və Respublikanın əməkdar artisti, bizim əzizimiz Çingiz Əhmədov studiyadadır.
Xoş gəlmisiniz, əziz qonaqlar. Baxın, hər bir sənətkarın xoşbəxtliyi ondadır ki, o nəinki sağlığında, o ölümündən sonra da onun haqqında xoş xatirələr qalır, silinməz izlər buraxılır və yad edilir. Cəmil müəllim, sizdən başlayaq nəyə görə? Çünki siz bəlkə də burada oturanlardan ən tez səhnədə, belə deyək də, yəni kinoda, kino sənətində onu tanımısınız. Alma-almaya bənzəri Kərimov obrazını canlandıranda tərəf müqabili olmuşsunuz. Məhəmməd Əlini oynayırdı Hacıbaba Bağırov. Qohumsuz, eyni zamanda da Şirbalanın Məhəbbəti kinosunu rejissoru olmuşsunuz filminin. Xatirələriniz çoxdur. Buyurun. Bağlar var. Bağlar var. Onların hamısı haqqında ayrı-ayrı danışmaq olar. Mən qeyd eləmək istəyirəm ki, Hacıbaba müəllim doğrudan da mənim üçün əvəz olunmaz bir insan idi. Siz burada Şirbalanın Məhəbbəti filmi haqqında danışdınız. Məsələ burasındadır ki, bu filmin yaranmasının da maraqlı tarixi var. 90-cı il idi, artıq Sovet dönəmi süquta gedirdi və o zaman kinostudiya artıq maliyyələşməsini dayandırmışdı və biz o zaman film çəkməli idik və artıq başlamışdıq. Fuad Poladov da baş rolda oynayırdı. Söyüdlərin Sarı İşığı adlı bir film. Və belə oldu ki, film bağlandı, Moskva maliyyəni kəsdi və bizdə 60-a yaxın işçi qaldı çox çətin bir vəziyyətdə, yəni bizim çəkiliş qrupumuz. Bir gün, həmin günlərdə Acıbaba müəllim mənə zəng elədi, hal-əhval soruşdu, çünki daima məndən o maraqlanırdı. Və mən dedim ki, belə bir çıxılmaz vəziyyət deyil, bilmirik neyini. O birdən belə gülümsəyəri dedi ki, heç narahat olma. Əgər istəyirsən, gəl Şirbalanın Məhəbbətini biz ekranlaşdıraq. Necə ulduzu vaxtı ilə ekranlaşdırdılar, gəl Şirbalanın Məhəbbətini ekranlaşdıraq. Dedim ki, çox gözəl olar və doğrudan da maraqlı bir, yadda qalan bir komediya alınır. Və bax belə bu film başladı, tez bir zamanda Hacıbaba müəllim sponsor tapdı, maliyyə tapdı və biz bu filmi rekord bir vaxtda 40 günə çəkmişik. Ha, cəmi 40 günə. 40 gün ərzində biz onu çəkmişik. 20 günə montaj eləmişik və çünki həm maliyyə məhdudluğu var idi, həm vaxt var idi, az idi, çünki bu yayda baş verməli idi hadisələr. 40 dərəcə istidə çəkirdiniz o vaxt. Bəli. Və burada aktyorlar seçildi, toplandı. Hacıbaba müəllim özü bu işə rəhbərlik eləyirdi. Eyni zamanda ssenaridə də yaxından iştirak elədi Zülfiqar Əhmədzadə ilə bir yerdə mərhum həmin əsərin dramaturqu olmuş Rüfət Əhmədzadənin oğlu ilə. Oğlu idi o, materialı o yaxşı bilirdi və belə bir yadda qalan bir film yarandı, baxıldı və bugün də YouTube-da çox mən baxıram daima, çox adamlar baxır o filmə, minlərlə. İndi YouTube çıxıb, məsəl üçün, internet, amma bu film hazır olandan sonra nəinki Azərbaycanda, hətta xaricədə yaşayan bütün azərbaycanlıların evində onun kasetləri var idi. Bəli. Başımın evim kolum, birdən azlı mələk. Başımın evim kolum, birdən azlı mələk. Bəxtimə qurban olum, daha yoxdur istəyim. Bəxtimə qurban olum, daha yoxdur istəyim. Daha yoxdur istəyim. Alma-almaya bənzər filmini, Alma-almaya bənzər filmində də biz ondan ilk dəfə necə deyərlər, çəkiliş meydançasında rastlaşdıq və mən o zaman uşaq idim, amma artıq hiss eləyirdim ki, bu o nə qədər böyük bir sənətkar idi və eyni zamanda onda daxildə olan intizam var idi. Hətta hamıdan əvvəl çəkiliş meydançasına gələrdi, hamıdan əvvəl məşqə başlayırdı. Çox gözəl mətni mənimsəmə qabiliyyəti vardı onun və eyni zamanda dərindən improvizasiyaya malik bir aktyor idi. Çox gözəl improvizə edirdi o. Və mən sizə deyim ki, onun kino yaradıcılığına nəzər salsaq, məsəl üçün Qanun naminə filmi, xalq arasında bu filmə mehman da deyirlər və Həmin o filmdə, məhz o mehman, yəni qanun naminə filmində Hacıbaba müəllim sübut elədi ki, o təkcə komediya rollarının mahir ifaçısı deyil,
eyni zamanda o dramatik və bəzən lazım olsa lirik, bəzən lazım olsa romantik rolların da ifaçısı ola bilər. Əfsuslar olsun ki, rejissorlar onu daha çox komik prizmadan ona yanaşırdılar və onu komik rolların ifaçısı kimi tamaşaçılara təqdim edirdilər. Xoşluqla deyirəm, prokuror. Nə qədər ki, başın sağdır. Əgər getməsəm? Gedərsən. Səni kimiləri çox yola salmışıq, prokuror. Cana zarafat eləmə. Biz biləyik, prokuror. İzin tozun da qalmaz. Bilirəm. İz tapılar. Mən ciddi deyirəm, prokuror. Kişi kimi, eləmi? Mənə gülürsən? Buna sambo deyərlər. Yəni özünü silahsız qoruma. Buna baş üstündən tullama. Bu çaprazı. Bu da dəyirma. Dur ayağa, dərs qutardı. Cəmil mənim, təşəkkür edirik sizə. Amma komediyanı da məharətlə ifa eləyirdi axı. Ona görə bəlkə də biz onu səhnədə daim bu cür görürdük. Çox maraqlı məziyyətlərinə toxundu Cəmil müəllim Hacı Baba Bağırovun. İlham müəllim, istəyirəm davam eləyək sizlə. Bir də sənətkarın unikal bir keyfiyyəti var idi. Bu adam səhnəyə çıxanda heç vaxt tamaşaçını güldürməyə çalışmırdı. Yəni bunu bilə-bilə etmirdi. O sadəcə o qədər dəqiq və gözəl hər şeyi icra edirdi ki, gülüş özü yaranırdı. Bu da bir məharətdir, deyilmi? Çox təşəkkür edirəm. Hacı Baba müəllim, Hacı Baba Bağırov təpədən dırnağa kimi istedad idi. Bilirsiniz, bu Allah vergisi idi, bunu danmaq olmaz. Onunla bərabər indi Cəmil müəllim dedi, Hacı Baba Bağırov Azərbaycan televiziyasında, Azərbaycan kinosunda, Azərbaycanın mozalanında, Azərbaycanın elə bir nətər deyərlər sahə yox idi ki, siz təsəvvür edin ki, yeganə aktyor idi ki, Azərbaycanda, stadionda nətər deyərlər çıxış eləyirdi. Azərbaycanda heç bir aktyor, aktyor stadionda, üzr istəyirəm, o qədər cəmatı milləti yığa bilməyib. Bilirsiniz, mən onun bütün eləm bir məziyyətlər, ümumiyyətlə, ağayana kişi idi, bilirsiniz, şəxsiyyət idi. Yəni, bilirsiniz, o aktyorluq sənətini əsl məndə uca tutan insanıdır və özünü uca tutan insanıdır. Və elə insanlar çox azdır və indi də azdır, mən sizə səmimiyyətlə deyirəm, amma Hacı Baba ağayana şəxsiyyətli bir sənətkar idi və heç kimin də qarşısında boyunayan kişi döyürdü mən, onu da sizə deyim. Mən uzun illər, məsələn, onunla Azərbaycan televiziyasında biz onunla birlikdə yeni illi, mavi işıqlarında, aparcı da birlikdə olmuşuq. Sonra yadıma gəlir o dövrdə kişilər bir tamaşaçısı var idi, Altay Məmmədova, orada da çəkildi. Sonra yumoristik novellalar, səhər görüşləri. Altay Məmmədova, kişilər tamaşaçısı. Bəli. Sen elə bilirdin ki, ben burada bir şey yapamadım. Elə bilirdin şef! Gülden ağır söz deseniz, bir qaraçılıq salaram ki, bütün kent buraya tekrar. Bak sen gördün, bildirdi, gördüler! Hadi yerimizi bilip, gel bu para bizi pabuğara kışkırırız. Onda, el verin. El verin. Ne? El verin. Əlverin. Hacı Baba müəllimlə, Hacı Baba Bağırovla söhbət eləmək də ləzzəti idi. Yəni, bir yeganə bəlkə də, bəlkə deyim, aktyorlardan yox, var, istedadlarda var, mən açıq deyim. Bu kişidə paxıllıq yox idi, bilirsiniz. Bu şəxsiyyət belə insan idi, yəni onunla oturmaq da ləzzət idi, söhbət də eləmək ləzzət edirdi. İndi, nə deyim, indi, mən müəyyən o anları yenə də səhbətdən deyərəm. Yəni ki, çox nadir istedadlardan biridir. Allah Teala da, görkəmində də, danışığında da, öz plastikasında da, mən söyləyəm, plastikadan deyəndə, onun plastikasını elə indi, bütün tamaşaçılar elə, hər dəfə deyəndə, Hacı Baba müəllim, səhnəyə gəlibsə, bir müsibət, bir rəqs eləyəcək. Plastikası da yüksək səviyyədir, səsi də
Onun gözəli, bayaq Cəmil müəllim dedi. O elə lirik mahnıları vardı, lirik mahnıları özü oxurdu. Ləzzət edir. Bilmirəm, o lirik mahnıları Arzu xanımı ithaf eləmişdi, yoxsa nə təridi. Amma doğrudan da ləzzət oxuyur. Yeni gəlmişkən Arzu xanıma bu gün bir gözəl sürprizimiz var. Ona ithaflardan biri. Hər şeyi açmayaq, biraz sonra deyərik. Və Kübra xanım, sizlə davam eləyək. Siz hələ deyəsən 71-ci illər, 70-ci illər əvvəllərdir. Gəncədən Bakıya gələndə ilk dəfə səhnədə Hacı Baba müəllimlə tərəf müqabili oldunuz və İlham müəllimin dediyi o stadionda tamaşa verməyə siz də orada var idinizmi? Mən Hacı Baba Bağırovla 1976-cı ildə Musiqili Komediya Teatrının direktoru Bala Qasımov və Niyaz Şərifov Sumqayıt Teatrına gəlib, orada mən Vadavil oynayırdım, Elvrus Evlənir tamaşasında. Nalajeniya deyirlər, musiqiyə, musiqi, doğrudan da o vaxtlar çox gözəl səsim var idi mənim, indi yoxdur. Gəldilər, məni dəvət edilər Muskomediyaya və Muskomediya alındı, gəldim, evimi də deyişdim, gəldim Muskomediyaya. İlk rolüm, böyük rolüm Hacı Baba Bağırovla Cihangir Məmmədovun Həyatım mənim tamaşasında tərəf müqavilə oldum. Çox gözəl tamaşa idi. Mən bir şeyə təəssüf edirəm ki, bilirsiniz, İlham Nami Kemal təsdiq eləyər. O da bir şansdır. Mənim neçə tamaşalarım çəkilməyib. Həmçinin Elbrus Evlənir oynadıq çəkilmədi. Həyatım mənim tamaşasında o Qulam Xozeyni idi. Mən rəhmətli Əza Qasımovla Ər Arvada oynayırdım, Fatma Məmməd. Çox gözəl tamaşa idi. Hətta teatrı belə yüksək səviyyədə təbrik elədilər ki, Kübra xan bu teatra gəlib. Sonra bizim iş fəaliyyətimiz başladı Hacı Baba ilə. Songulun sərgüləşləri, çox tamaşalar var. İndi üzr diləyərəm, bu yaşlandı, hamısı yadda qalmayıb. Mənim yaddaşım yaxşıdır. Ha, Emin Sabitoğlu gözəl tamaşalar yazdı. Orada oynadıq, çox tamaşalarda, filmdə də çəkildik. Şirvalanı məhəbbətini. Şirvalanı məhəbbətini biz iki dəfə çəkmişik. Bir 30 dərəcə, 20 dərəcə şaxtada, bir də 40-50 dərəcə istidə. Mən o rejissorda yada salım, Allah qəni qəni rəhmət eləsin, Əli Əkbər Kazımovski çəkdi və ikinci qismətimiz də Cəmil bəylə oldu. İki kərə mən o filmdə, bir film tamaşada, bir də filmdə çəkilmişəm. O televiziya tamaşası idi. Əli Əkbərin çəkdiyi televiziya tamaşası idi. Birinci televiziya tamaşası idi. Çox soyuq vaxtı idi. Yeni ilə görə çəkildik. Günlərin bir günündə biz Hacı Baba ilə onun yubileyi idi. Gözəl də senari yazılmışdı. Biz ölkəmizin gözəl gülşələrinə qastrola getdik və Tovuzda olduq. İnanın, millət bilet alıb, amma dağılır klubun qabağı, klub deyirik də, mədəniyyət evinin qabağı dağılır. Siz istəyirsiniz inanın, istəyirsiniz inanmayın. Yox, biz inanacaq. İnanın. Siz danışırsınız da inanacaq. Bu stadionda biz maşınla gələndə gördüm, yeni təmir olunmuşdu. Bax, ilini görsəniz, orada deməli, artıq orada futbolda da oynayırlar, çox gözəl komanda yaratmışdılar. Dedim, Hacı, bəlkə stadionda oynayaq. Amma Hacı da çox ağlı adamdır. Çox, bax, İlham çox gözəl dedi. Yerini bilən idi, səviyyəsini bilən idi. Bir vaxtı belə, bir vaxtı elə. Gecərkən stadionu bizə tərif elədilər. Yeni açılıb filan. Çox gözəl rəngli stolları zadı. Dedi, gedək, baxaq. Sabir Sultanov. Allah rəhmət eləsin. Ağa Rəfi. Fuad, Noruz, Allah şəfa versin Noruza, xəstədir, çox narahatam ona görə də. Oturduq maşına, getdik stadiona, baxdıq, dekorasiya necə qurulacaq, çox doğrudan da ilk dəfə teatr stadionda konsert çox olub. Amma elə gözəl yaratdıq onu. İlk dəfə bizim tamaşamıza hardasa yarım stadion, bilmərəm, indi özünüz fikirləşin. Cəmaat gəldi, tamaşaçımız gəldi, çox gözəl də tamaşamız getdi. Ondan sonra biz
tut ki tutasan. Maşallah. Ondan sonra biz başladık stadionlarda tamaşa oynamağa. Ve halk sevirdi, halk gelirdi, halk gülme, komediyanı çok sevirdi. Bunu bize, halkımıza da sevdiren seher görüşleri, yeni il, en çok seher görüşlerinde, komediyalar aleminde seher. Hamısında hacı ile var idim. Ulu önderimiz pambıq vaxtıydı, pambıqçıların karşısında çıxış eləməyə belə tövsiyə eləyirdi və sənət adamlarını elə vaxt elə bir günə ki, əldə tuturdular bizi. Elə deyil mi? Hətta mən bir hasiyə verim, deməli səhər görüşləri səhər gedirdi də, bazar günü. Amma indi gedirdilər də oradan zəhmətkeşlərlə, pambıqçıların görüşəndə, onlar da biz baxa bilmirik axı. Biz səhər 7-dən tarlalardayıq da. Ulu öndərimizə şikayət eləmişdik. Xahiş edib bunu axşam da olsun da və Eynərimizdə ulu öndər də təklif elədi. Deməli bazar günü səhərdə gedirdi o veriliş, deməli Kübra xanım orada göstərdilər, Çingizi, Eynətərdə, Hacı baba hamını göstərirdilər və axşam da onu təkrar verirdilər. Çox gözəl. Atrələr çoxdur təbii. Kübra xanım davam eləyəcək. Arzu xanımla bir söhbət eləyək. Arzu xanım. Hə, əsərin qəhrəmanı, yəni hər kəsdən daha yaxın insan Hacı Baba müəllimə desəm, məncə yanılmaram. Arzu xanım, Hacı Baba müəllim sizə rast gələndə artıq həyatının oturuşmuş, olgun çağı idi. Və bir neçə dəfə nigah və nəhayətdə Arzu xanım üzərində seçim və bu izdivac necə baş tutdu? Bugün gül balasını, gül yadigarını böyüdürsünüz cəmiyyətimiz üçün. Allah xoşbaxt eləsin balanızı. Bilirsiniz, nəyə getdiyinizi anlayırdınızmı? Və bu addımı atmaq nə dərəcədə sizin üçün çətin yoxsa asan idi? Doğrusunu deyim, o vaxt gözümü hər şey tutmuşdu. Kiminsə fikri, kiminsə düşüncələri, onları heç birinə önəm vermirdim. Amma yaxşı ki, seçimim elə Hacı Baba olub. Rastlaşmağımız da elə oldu ki, teatrda rastlaşdıq və ilk görüşdən, sadəcə mən Lütfiyyə xanımla, Səfərova ilə ilk dəfə onun yanına getmişdim, tamaşaya gəlmişdim və Lütfiyyə xanım, Səfərova bizim qonşumuz idi və ona hər zaman söylüyordum ki, çox bəyənirəm aktyorları falan. Səhər görüşlərinə də baxırdıq, o zaman da bilirsiniz də qıtlıq idi, kanallar çox az idi, Azərbaycan televiziyası idi və hər səhər bazar günləri mən də səhər görüşlərinə baxırdım, hamısı baxan kimi və onu oradan bəyənmişdim. Rəştiş edirdim. Qismət də belə gəldim, gördüm, görüşdük ilk dəfə və ilk dəfədən hər şey başladı ilk dəfədən və oradan da elə həmən evlənmə təklifi gəldi düşünmədən. Sonra Kübra xanımla məsləhətləşdi. Artıq o həyatında çox problemlər... Ötən gedib də günlər. Nə dedi? Dedi ki, Kübra nə dedi? Mən bağda idim, o mənə zəng elədi ki, Kübur, çatdır özü bura. Çatdır mənə özü bura. Mən də yanındaydım, zəng elədi ki, sənə bir məsləhətim var. Mən bir ceyran tapmışam. Allah rəhmət eləsin, anam da sağ idi ondan. Abala, get. Adam səni çağırır, o yaxşaq deyordu, dedi, get gör, nə deyir. Daha Kürdaxanda idim, onda durdum, gəldim. Tam doğru söyləyir, olduğu kimi. Amma kəbinlərində bizim yanımızda kəsilib. Mən, şahidlərim məni ilə Lütfiyyə olub. Necə yaş fərqiniz var idi, Arzu xanım? 38 yaş fərqimiz var idi. Maşallah. Amma bilirsiniz, siz üçün o elə gəlir də. Elədir. İnsan, nə bilim, insanı bəyənəndə, bəli. Biz bir-birimizi tamamlayırdıq. Yəni, bizi tanıyanlar hamısı bilir ki, biz bir-birimiz üçün yaşayırdıq. Başqa bir şey, Hacı ailəyə bağlı insan olduğundan, onun iki evi var idi. Biri teatr idi, biri ev. Heç kim deyə bilməz ki, Hacı 8-dən sonra haradasa gedib otura bilər. Kimlənsə söhbət eləyə bilər. Saat 8-də bizim qapılarımız bağlanırdı evdə. Açarlayırdı, bu iş bitdi. 8-ə qədər nə aldıq bayırda, nə elədiysə, ya teatrdayıq, 11-in yarısına qədər tamaşa vaxtı, ya da evdəyik. Bizim bir başqa həyatımız olmayıb və bir-birimiz üçün yaşamışıq. Aydın. Arzu xanım, bizim daha bir qonağımız var. İndi o bir musiqi ilə gələcək. Amma mən musiqiyə keçməzdən əvvəl bir epizodu istəyirəm sizin yadınıza salım. Xatırlayırsınızmı tədbirlərin, konsertlərin birində sözləri Vahid Əzizə, musiqisi İmruzə Hüseynovaya məxsus bir mahnı. Bunu Hacı Baba sizin üçün oxudu. Gəldin saçınım ağaranda, gəldin boynum büküləndə nəsə belə bir şeydi. Emruza xanımla bərabər oturmuşduq birinci sırada. Hacı Baba müəllim yaxınlaşdı, dizini yerə qoydu və bildirdi ki, bu mahnını mənim üçün oxuyur.
İmruzə xanım bir mahnını eşidən kimi mənə dedi ki, ver mahnını mənə, mən onu arzu üçün oxuyacam. Hacı baba müəllim. O mənə ilk oxunan mahnılardan biridir. Onun ardınca sonra xanım İsmail qızına yazdırdı. Sev məni dəlilər kimi. Sonra ardıcılla bir neçə İndi gəlin biz musiqidən söz düşmüşkən. Bəli, həmin o mahnını bir də eşidək burada. Ədalət Şükürov, Respublikamızın əməkdar artisti o mahnını oxuyub, indi sizə təqdim eləyəcək. Bu qoy bir gözəl ərməğan olsun, hacının da ruhu şad olsun. Bravo. Bravo.
Ədalət fikri. Məni dəvət eləmişsiniz. Mənim dostlarımdır. Maşallah, hamımız buyum. Burada yox, salamlayıram sizi və Salih mənə təklif eləyəndə dedim Salih, bax bir dənə belə mahnı var. Neçə il bundan qabaq Əmruzə xanım yazmışdı bu mahnı və 12 il bundan qabaq mən bunu oxudum. Birdən yadıma düşdü, dedim Salih, orada bir dənə mahnı var. Gəl onu ifa eləyək. Gör nə gözəl yerinə düşdü. Bəli, bəli. Hər bir kəsi salamlayıram. Və bugün mən görürəm ki, bəlkə o vaxtları belə biz gülməzdik, amma indi necə gülürük, yada salırıq zarafatlarını. Onun ümumiyyətcə özünü dostlarla necə olmağını, Allah onu qəni-qəni rəhmət eləsin. Yenə də hamıza çox sağ ol deyirəm ki, mənə dəvət eləmişsiniz. Təşəkkür. Çox sağ ol. Çox sağ ol. Alqışla yola salırıq ədaləti. Minnətdarım. Buradakı insanlar Hacı Baba müəllimlə o qədər yaxın olublar, həm işləyiblər, nəinki dost, tərəf müqabili, yəni canla bir can deyil, can bir insan kimi dost olublar. Yəni, sadəcə sual vermək olmaz ki, tərəf müqabili kimi necə anlaşırdı? Hacı Baba müəllimi mən sözün düzü ilk insta oxuduğum illərdən, birinci kursdan mən artıq verilişlərə çıxırdım. Komediyalar aləminə səyahət, səhər görüşlərinə, hətta şəkillərim də var, nə qədər şəkillərim var mənim o verilişlərdən. Və mən onda Hacı Baba müəllimi görürdüm, düzdür, mənim orada səhnələrim yox idi Hacı Baba müəllimlə. Sadəcə mən baxırdım, sevinirdim ki, ay Allah, mən bu cür insanlarla, mən birinci kursda oxuyurdum, ikinci kursda, üçüncü kursda. Baxırdım ki, mən bu cür insanlarla çıxıram. İllər ötdü və mən gəldim. Musiqili komediya teatrında, o vaxtı musiqili komediya teatrı idi və Hacı Baba müəllimlə çox qəribə tərəf müqabili olduq. Və ondan sonra hər tamaşada demək olar ki, mən tərəf müqabili idim Hacı Baba müəllimlə. Onun həmişə deyirdim ki, mən səhnədə onun həyat yoldaşını oynayırdım, Arzu xanım o həyatda həyat yoldaşı idi. Və doğrudan da Hacı Baba müəllim, bayaqları Cəmil müəllim çox gözəl dedi ki, Hacı Baba müəllim, məhz improvizəli aktor idi və biz hər zaman bilirsiniz o səhnədə məsuliyyət, böyük məsuliyyət idi. Hacı Baba müəllimlə tərəf müqabil olmaq hər zaman biz hazır idik. Biz hazır idik, biz gözləyirdik onun improvizələrini və biz gəlin o qəbul edirdik və ona cavab olaraq o çox çətindir, bəsindən çox çətindir çin-çinə o cür insanlarla səhnədə partner olmaq və doğrudan da çox belə görürdü bir aktor tuta bilmirdi. O çalışırdı başqa yolla onu gətirdim. Yəni variantları çox idi. Bəli, Hacı Baba müəllim səhnədə partnyorları oynadırdı. Bilirsiniz, Hacı Baba müəllim gözəl, bizdə səhnədə deyilər, pişə verirdi aktora. O doğrudan da gözəl onu verirdi insana və sən özünə nasıl olmayaraq ona qaytarırdın onu. Elə olurdu ki, aylarla, həftələrlə insandan küsürdü. Amma səhnədə barışırdı. Hansısa bir zarafatı ilə, hansısa bir onun bəli, rus demiş ki, qəşə patkolkaları var idi o. Xüsusən çox vaxt o Novruzla belə səhnələr olurdu səhnədə. Bir də gözsüz Novruzu, bir qatırdı qabağını. Tamaşa gedə-gedə. Biz doğrudan da biz, o belə mədə qalırdı ki, ay Allah, bu indi bunu öldürəcəkdi səhnədə. Tamaşa gedə-gedə, tamaşanın ortasında. Doğrudan çox və insan kimi mən başqa cür doğrudan insanıydı. O çox ciddi deyildi. Mənim yadımdadır biz qastrollara gedəndə, rayonlara gedəndə nə qədər bunu sevirdilər, nə qədər ona hörmət edirdilər. Qayı saxlayırdı, avtobusu saxlayanda, Hacı Baba müəllim də avtobusun qabanda, öncəsində öz maşını ilə gedirdi. Qayı saxlayırdı ki, bu kimdir? Hacı, ay Hacı müəllim, Hacı Baba müəllim öz dəstəsi ilə gəlir. Özü düşürdü qayı avtobusun qabağınca aparırdı ki, ta o rayona çatdırırdı ki, Hacı Baba müəllimin mütləq sağ salama çatdırmalıyıq. Cəmil müəllimin nəyisə əlavəsi var? Çıxışına bir balaca əlavə eləmək istəyirəm. Məsələ burasındadır ki, Nadə xanım deyir ki, Hacı Baba müəllimi çox sevirdilər. Təsəvvür edin ki, mən buna bir əlavə eləyim. Biz 1975-ci ildə Quba şəhərində çəkiliş eləyəndə hər qapıda qonaqlıq verilirdi, çəkiliş vaxtı. Və hər bir insan incirdi ki, onun evinin qonağı olmadı Hacı Baba müəllim. Yəni ki, çəkiliş Qubanın küçələrində aparılırdı və hər qapıda hazır idi xörək, çay, şəkil paxlava və s. Samavar, samavar. Bəli, bəli. Və bir dənə də məqamı istəyirəm qeyd edeyim. Hacı Baba müəllim
komediya aktyoruna malik o palitranı çox gözəl istifadə edə bilirdi. Grotesk, bufanada, sonra satira, yumor və burlesk. Yəni, bütün bunları o çox gözəl ifa edə bilirdi. Yəni, lazım olan anda həmin o palitra, o rənglər dərhal işə düşürdü səhnədə. Və bunu çəkiliş meydançasında da eləyə bilirdi. İstifadə edirdi. Mən də deyərdim. O mahir ustası idi. Cəmil müəllim, mən hətta deyərdim ki, dünya şöhrəti komedik aktyorlardan heç də seçilmirdi Hacıba müəllim. Çünki onda nə qədər bagajı var idi, nə qədər. Doğrudan da onun bədənində nə qədər o potensial çox idi, həddindən artıq çox idi. Çingiz müəllim, sizlə davam eləyək. Mən elə gəlir, sizin bioqrafiyanızda bu çox önəmli bir yer tutur ki, Hacıbaba Bağırov o boyda etimad göstərdi sizə və öz rollarını sizə həvalə elədi. Düzdür mü belə bir hal? Buyurun. İlk tanışdığım 10 yaşından olub, 72-ci ildən bir televiziyada. 10 yaşım vardı, hələ məktəbli idim, amma uşaq verilişlərinə gəlirdim. Hüseyin Ağa Sadıqovun Piri Babanın nağılları var idi. Süleyman Ələsgərovun Uşsuz Babanın nağılları vardı. Yəni o illərdən belə-belə mən gələ-gələ o məni görürdü, mən onu görürdüm. Artıq hardasa biraz o məni qaralamışdı o illərdə. O Əliyağa əmi. Yəni hələ-hələ sonra məqam oldu ki, artıq biz oyla səhər görüşlərində çəkilir. Düzdür, o gəlirdi hər zaman Rüfət Əhmədzadə ilə Songulunun sərgizəşləri ilə gəlirdi. Amma biz özümüz Kübra xanımdan elə bizim ana bala nə qədər bizim tamaşalarımız səhər görüşlərində maraqlı səhnələrimiz olub. Yəni çox o illərdən bu məni hələ-hələ tanıdı elədi. 83-cü ildə bir gün Ofeliya xanım Məmmədzadə dedi mənə ki, Allah qəni-qəni rəhmət eləsin. Dedi ki, sən artıq populyarsan, sevilirsən. Öz də ərkəyin uşaqları oynayırdım. Həbbə Məmmədxanlı var idi. O vaxt televiziyada qeyd ki, bu Çinanı deyişündə həmişə elə ərkəyin uşaqları oynayır. Kərim Kərimov qeyd ki, Həbbə xanım deymədi ona, bizim Çinamızda bu. Yəni, belə-belə Ofeliya xanım götürdü məni, gətirdi teatra. Neysə, belə-belə artıq o öz rollarını içəri girəndə mənə təqdim elədi teatra. İkinci dəfə mənə teatra qaytaranda. Bir arada mən biraz küstüm teatrdan, Kübra xanım bilir, o teatrdan hamımız getdik, Nəsibə xanım getdi, mən getdim, Atabala Səfərov getdi, Ofeliya Aslan getdi, hamımız getdik o teatrdan, gəldim Hüseyin Ağa Təkişevin yanına bir arada, 8 ilə qədər onun yanında işlədim. Mənim Aynes kanalında Yeri Öz Məlum layihəm var idi, həftə içi 5 gün, hamı baxırdı, hamı sevirdi o verilişi. Bir gün dedilər ki, Hacı gəlmir verilişə. Dedim, mən getirəcəyəm onu. Sən demə, bu da mənim əlimdən yanıqlıdır. Mən zəng elədim Şöylə xama, Allah canını sağ eləsin, Məmə deyirik ona biz. Götürdüm, dedim ki, Çinadır. Ay Çina, hər gün saat 5-də sənə baxır hacı da, mən də xəstə eləmişəm bizi. Dedim, öyüdədir. Dedi ki, teatrdadır. Verim sənə nömrəni, zəng elə. Verdi nömrəni, mənə yığdım. Dedim, hacı mənim Çinadır. Ada, ölürsən, öldürmüsən məni, baxırıq sənə. Deyirəm, gəl də verilişə. Dedi, mənə bir şərtlə gəlirəm. Dedim, nə şərtdir? Dedi, sən qayıt teatra, mən gəlirəm verilişə. Yoxsa belə gəlməyəcəm. Amma mən məcbur oldum. Söz vermişəm axı aynəsində ki, mən bunu getirəcəyəm. Gəldim, teatra götürdü məni. Mən də o çağırdım verilişə gəldi. Bir ad günü ilə bağlı veriliş elədim onun üçün. Bir royal piyanodan tort da düzəltmişdim ona. Dedi, bunu evə aparacağım arzu üçün. Sevgi belə şeydir. Dedim, mən apar. Neysə, o illərdə Rəşad Nuri Güntəkinin bir günlük siğə əsəri var. O roldan ümumiyyətlə özü imtina elədi, əsəri verdi mənə. Ondan sonra Adamın Adamı, Anarın əsəri idi, Ələ İrzadə, onu verdi mənə. Bir gün qeydi ki, Çina, mən gedirəm, evə qonaqlarım var. Dedim, mən yaxşı, sabah dedi, görüşərik, sənə də uğurlar arzu deyirəm. Sən demə, evə gedmir, qalxır, üçüncü mərtəbədə oturur tək lojada. Mənə qulaq asıb, axıracaq, cəmatın məni qarşılamağı filanı, yaxşı imprevizlərim oldu orada. Sonra boşum, bir də gördüm, gecə 12-nin yarısı zəng gəlir mənə ki, hardasan? Dedim ki, kim nə deyib sənə düzündür? Dedi, ada heç kəsə işlə deməyim, sən hardasan? Dedim, o evə gəlmişəm, de, indi istirahat edirəm. Dedi, səhər 11-də gəl də yanıma. Dedim, əlbədə kimsə nəsə deyib buna tamaşadan. İçəri girən kimi bir dənə bıçağı atdı ayağımın altına.
Dedi ki, əzlaf mən eləməyən improvizələri eləmişə o tamaşada. Gecə özüm baxmışam tamaşaya, üçüncü mərtəbədə oturdum. Sesin də əladır, özün də əlasa. Mən bilirəm, məndən sonra burada mənim rollarımı oynayan var. Və belə də rollarını təqdim elədim mənə 2 il işlədiyəcəyim oyuna. 2004-də məni işə götürdü, 2006-da dünyasını dəyişdi. Deməli, məsələ ondadır ki, bayaqda məsələn Cəmli müəllim də danışdı. Bizim sənətkarlar da danışdı. Hacıbaba müəllimi bilavasitə televiziya, kino, Şöylə xanım da burada qeyd elədi onun incə məsələləri. Yox, incə məsələ yerində deyim. Mənə belə gəlir ki, Arzu xanım, siz onun körpə qəlbini o vaxtlar hiss eləmişdiniz ki, qəlbi körpədir. Bir də sənət adam var, təmiz, onlar çox təmiz adam olurlar. O təmiz insan olur ki, o min cilddən cildə girmək məharəti onda olur. O birincidir. Amma gəlin indi ikinci tərəfindəyik Hacıbaba müəllimin. Təhsil tərəfindəyik. Axı o neçə illər gəldi Mədəniyyət Universitetində, Mədəniyyət və İncəsənət Universitetində musiqili teatr aktörü kafedrasında müəllim işlədi. Pedagog işlədi. Dotsent adını aldı, bilirsinizmi? Neçə tələbələri də indi var teatrda. Yəni bu, yəni tam böyük şaxəli insan deyil, təsəvvür edin ki, hər bir aktyor, üzr istəyirəm, gəlib təhsil sahəsində işləyə bilmir ki, zarafat məsələ deyil. Və orada böyük bir hörmət qazandı, həm sənətkar kimi sənətkardır, həm bir pedagog kimi pedagogdur, həm tamaşaçıların sevimlisidir. Ona görə də mən belə yəni ki... Gəncləri çox sevirdim, gəncləri çox sevirdim, imkan yaradım. Bəli, gəncləri başdan yığıb tənqid, təbliğ teatrı da yaratmışdı o bir dəfə. Onu da deyim ki, sizə teatrda, məsələn, o öz tamaşalarından, nəinki doğrudan da öz rollarını verirdi bir çox aktyorlara. Oyunun belə yadınıva gəlir Arzu. Nəğməyə könüldə Elçinə vermişdi öz rolunu ki, Elçin gəl, çünki Elçin də oynayırdı o tamaşada, başqa bir rol oynayırdı. Dedi ki, Elçin gəlsənə mənim rolumu oynayasa. Yanında Elçin dedi ki, yo, mən oynaya bilmərəm nə daha sonra. Dedi, əşi, hamısını parodi eləyirsə, gəl məni də parodi eləyirdi də. Ora gəlmişdi yadında. O necə sevinirdi. Gəldi bizə, dedi ki, xəbərim var, nə olur, nə olur. Hacı müəllim, Nəğməli könüldə mən də oynamışam. Teatrda inanmırdı, deyirdi, hə, yox, doğrudan aldı rolü, məşq eləməyə gedəcəkdi. Dedi ki, mən dedi, bunu oynayacağım, xəbərim var, Hacı mənə rol verib. Və ona da deyim ki, zakulistə stul qoydurdu, ya da gəlir, oturdu, oradan zakulistdən, Karman biz deyirik də, Karmandan oturdu, baxdı tamaşa, başdan axıra. Mənə zəng eləyiblər, kinostudiyadan zəng eləyiblər ki, Cavan müəllim, biz istəyərdik ki, siz gələsiniz, oxuyasınız kinoklubda. Dedim, kinoklub. O nədir? Təzə klub açılır. Bilirəm, kino klubdur. Biz bu şeyləri bilməmişik. Mənə deyiblər, yox, orada aktyorlar hamısı yığışırlar və orada söhbətlər aparırlar və siz də ortada mahnı öz mahnınızı oxuyacaqsınız və Manana da gəlmişdi, Flora da gəlmişdi, bütün oxuyanlar gəlmişdi, Brilliant da gəlmişdi. Amma mən həmişə orada idim. Hacıbaba müəllim aparırdı. Elə məni sevdilər, əsas Hacıbaba Bağırovdur. O məni çox sevdi, dedi ki, sən hər kinokluba gəl. Dedim, bu nə gözəl. Və mən həmişə gəlirdim. Və çox maraqlıdır. Birdən Hacıbaba Bağırov mənə dedi ki, Canik, biz də sevirik oxumağa. Sən bizə müşahidə elə, biz aktyorlar oxuyaq. Dedim, mən axı gəri məşq eləyim onlarla, onların öz tonları var, mən musiqiçi kimi danışıram. O, hər oxuyanın öz tonu var, mən onu gəri bilim, məşq eləyim ki, bilim kimə nə akompanirovac eləyəcəyəm. Məsələn, Çina ilə mən duetlə oxuyanda, mən öz mahnımı, sadiq dostları, mən tona aşağı eləmişəm, çünki qorxurdum ki, Çina oxumaq, amma Çinanın sesi elə yüksək idi, siz qulaq asasınız, eşidəcəksiniz. Nə istəyirəm demək ki, edərsiniz onu bizim üçün. Nə istəyirəm demək ki, mən başladım o kinoklubda musiqi, necə deyirlər, musiqin rəhbəri. Musiqi rəhbəri. Musiqi rəhbəri. Hacıbaba Bağırova mən dedim, Hacıbaba mənim, siz
bir də sintezator gətirin ki, mən neydə çalım? Axı, mən gəri... Mən gəri, haradasa çaldıyı, gəl çal. Ona görə baxdım, gördüm ki, Hacı Baba dedi, başa düşdüm. Gətirdi, sonra da sinokluba sintez atır. Muskomediyada tapdı, onu gətirdi. Dedim, bax, bu ayrı məsələ. Başladım hər aktyorla fasilə olanda məşq edeyim. Biz də istəyirik o ləzzəti yaşayaq da, bir Çingiz müəllimlə qalxın səhniyə. Beləliklə, Cavan Zeynallı və Çingiz Əhmədov göründə gözəl sadiq dostlar kimi də dayanıblar. Eldar Mansurovun gözəl bir bəstəsi bu axşam bizim tamaşaçılar üçün. Qəribədir, vay o gündən qəlb sına Şadlıq dostluq çox olar, dar da dost sına Dağ oynayar yerində, sadiq dostlar olanda Dərdə həmdəm gəzirik, tənha qalanda Dillarımız saf dəmiz, sadiq dostlarıq Sevinməsin düşmənlər Sadiq dostlar olanda Dərdə həmdən gəzirik Tənha qalanda İlqarımız saf dəmiz Sadiq dostları Sevinməsin düşmənlər Çünki biz varız Bu dostluğun qırılmaz heç vaxt vəfası Dağ oynayar yerinlə sadiq dostlar olanda Dərdə həmdəm gəzirik tənha qalanda İlqarımız saf dəmiz sadiq dostları Sevinməsin düşmənlər çünki biz varız Sevinməsin düşmənlər Çünki biz varız Çavan səni görəndə Düşmənlər çünki biz varız İlqarımız saf dəmiz Sadiq dostları Sevinməsin düşmənlər Çünki biz varız Bravo! Gözəl! Əla, çox sağ olun. Əla. Bəli, buyurun İlham əlim. Çox gözəl mənə ləzzət elədi bu sadiq dostlar məsələsi. Doğrudan da Hacı Baba müəllim
Hacı baba bağırı dostluğu da çox gözəl bacarırdı. Mən indi yenə bayaq qeyd elədim, o kafedrada işləyəndə indi bir məsələ onda idi ki, biz ayrı-ayrı teatrlarda əvvəl işləyirdim. Mən dramada idim, o musiqili komediya teatrında. Dedi, niyə gəlib burada tamaşa hazırlamırsınız? Arzu xanım, Allah şahid idi. Deməli, gəlmişəm. İndi onda da deməli, Akşin Babayev, Akşin Babayev, Oktay Rəcəbovun şeytanın yubileyi belə bir tamaşası var. Yani, tamaşanı verdi mənə, mən də indi getdim evdə, indi deyir, quruluşu versiyonu sən özün hazırsa. Gedim, indi rol bölgüsü eləyirəm. Rol bölgüsü də orada Mərdan meydan obrazı var. İndi meydan obrazı necə kim ola bilər? İndi mən quruluş verirəm də bu tamaşaya. Yazdım Hacı Baba Bağırov. Sonra da özümü yazdım dublör kimi. Yadınızda dublör yazdım ki. İndi bu birinci premyeranı oynasın. Sonra mən oynayaram da. Əsas indi onsuz da bu tamaşanın rejissorluğunu mənə həval edib də. İndi gəlmişəm, ikisimiz oturmuşuq. Baxdı bir də, bu nədir? Deyirəm, pes, acı sən oynamaqsın da, sən oyna birinci. Sonra da mən də oynayaram havaza. Yox, qələmi mənə. Öz adını pozdu. Yox, sən gəlmirsən, rejissorluq da eləyəcəksən, baş rolda oynayacaqsan. Sonra mən tapışırmışam yazırları, elə əsər olacaq ki, ikisimiz bir əsərdə baş rolda oynayacaq. Yəni, bu insanın, bilirsiniz... Ali cənab yanaşı. Ali cənab yox, bilirsiniz, bunun ürəyində dostuna, sevdiyi insana elə bir... Paxıllıq o, paxıllıq o, tamam o, başqa şeyin. Yəni, yaradıcılıqda da, yəni, nə tər deyərlər bunu, çox... Geniş ürəkli insanı deyə. Zəng gəlirdim ona ki, bir saat deyirdi, Ceyramla danışırdı. Əcəb qəşəng adı bu. Nə istəyirsən? Ceyramla danışıram da. Görür, bir gün qayıtdı mənə ki, eşitmişəm, sən də yaxşı aş yiyənsən. Otur indi Şöylə xan bura aş göndərir. Alik, Allah rəhmət eləsin, sürücüsü var idi. Bir qazan qəşəng aş getirdi onun üçün, qarası filanı. Dedim, məşqə qalxıram. Dedi, Allah, deyən bir də bundan yiyərsən, qalxarsan məşqə. Yəni, çəkdi, Şöylə xanım da maşallah, əl qabiliyyətləri qəşəyindir. Elə yeməklər hazırır, ondan qoturdu, qoydu mənə üçün, biraz yedim, dedim, hala ləzzət elədi. Dedi, ürəyin hasan istədi, gəl bura kabinətdə çörək yiyək mənə. Abedim filan baxdadır. Bilirsiniz, Hacı Baba Bağırovla bağlı o qədər insan var ki, danışmaq istəyir və bugün verilişdə iştirak etmək istəyir. Biz biraz sonra daha iki həmkarı dəvət eləyəcək studiya. Ona görə Çingiz müəllim və Nahidə xanım, yekun fikirlərinizi bugünkü görüşümüz üçün istəyirik səsləndirəsiniz, zəhmət olmasa. Son Hacı Baba Bağırovla bağlı söyləyin fikir desək, nəyi söyləyərsiniz, nəyi deyərsiniz? Nahidə xanım, buyurun. Nəyi söyləyərdim? Bilirsiniz, mən bugünkü gündə Arzu xanımla çox yaxınıq, ailəvi yaxınıq və bugünkü gündə hər zaman yığışanda, oturanda, yadımıza salanda həmişə mütləq Hacı Baba müəllim sözsüz evindəyik, ocağındayıq və həmişə çalışacaq ki, onun ocağını həmişə şən eləyək özü kimi və xatirələrimizlə, yaddaşlarımızda olan xatirələrlə həmişə yad eləyəcək və ocağını həmişə yandıracaq, gülüşlərlə. Olun. Var olun, Nayda xanım, alqışlarla yola salırıq sizi. İştirakınız üçün təşəkkür edirik sizə. Çox sağ olun. Əməkdar artist Nahidə Orucova sevə-sevə iştirak etdi və Çingiz Əhmədov. Mən yol yoldaşı da olmuşuq, teatrda eyni məkanda çalışmışıq, ailənin içi olmuşam, gedmişik, gəlmişik. Mən bugün doğrudan da onun ruhu qarşısında baş əyirəm ki, məni ikinci dəfə o teatra qaytardı və rollarını mənə təqdim elədi. Hər teatra girəndə deyirəm ki, acı... Allah yeri cənnət eləsin, beyiş eləsin. Və səhnəyə də çıxanda onun rollarını oynayanda, inan ki, elə bir ki, o tərəfindən, onun tərəfindən bir güc gəlir mənə. Nə bilim, bir şey demək istəyirəm ki, hərdən də onun iştiriklərini deyirəm və bundan da ləzzət alıram ki, yaxşı ki, deyirəm, mən bu kişi ilə, bu məktəblə işləmişəm. Çox sağ olun, minnətdaram, öpürəm sizi, programı, binada öpürəm. Və bir də əsas da odur ki, Hacı Baba müəllim dünyasını dəyişəndən sonra siz yenə də ailənin yanında olmuşsunuz. Və dostluq, çox yaxındır. Arzu xanım da müsahibələrində demişdi ki, həmişə bizim yanımızdadır Çingiz. Çox sağ olun. Çingiz Əhmədov, Respublikanın əməkdar artisti. Çox sağ olun, Çingiz müəllim. Bana bizdə belə qovum nə gecik? Bu biveç qaynıma bir qız axtarır. Sən öləsən bir həvəskar tapılmır ki, Məndə! Hani? Həvəskar mənim, məndə! Gəl hicranı verə qaynuğa. Kimə? Mən ölmüşəm. Qaynuma.
Otur. Bilgin başa salıp sen de ağırlığına başa sal götür. Yok, tez ol. Kalem kağız gel. Hazırla. Ha da burada kalem kağız olar. Ay başıma dönüm. Bak, bu kağız, bu da kalem. Tez ol, otur. Ben diğerleri yaz. Yoksa vururam gülleri. Ya şimdi ne yazayım? Ne? Beşliği bat. Kerbela'yı koca verdi han oğlu. Hadi atamın adı adam. Çelen deme. Bu saat beynini küle döndürme. Ya şimdi ya. Başa düştüm de. Rüstem Bey'in kızı Gülnaz Hanım'ı istemirem. Ben istemirem. İstemirem de, istemirem. Ya istemirem, istemirem. Yaz. Və verilişimizin daha iki qonağını studiyaya dəvət edirik. Bu, xalq artisti Fatma Mahmudova və əməkdar artist Əkbər Əlizadə. Buyurun, alqışlarla çağıraq aktorları. Özümə doğrudan şərəf duyuram ki, mən Hacı Baba Bağırov məktəbi keçdim. Hacı Baba Bağırov kimi möhtəşəm bir sənətkarla bir kollektivdə çalışdım, bir... Yəni, onun rəhbərliyi elədiyi bir kollektivdə çalışdım, akademik musiqili teatrda. Və belə bir sənətkarla bir səhnəni bölüşdüm, tərəf müqabil oldum. Yəni, bundan böyük şərəf nə ola bilər? Bundan böyük xoşbəxtlik nə ola bilər? Bəli, Hacı Baba Bağırov həm də gözəl insanıdır. Yəni, böyük aktor olmaqla bərabər, elə baxırsan televizora, haranı açırsan, Hacı Baba müəllimin oynadığı filmlərdən görürsən ki, elə hər şey ondan ibarətdir, onun iştirakından ibarətdir. Və gənclərə çox böyük dəstək oldu Hacı Baba Bağırov. Əkbər Əlizadəni kəşf elədi. Mən həmişə deyirəm ki, Əkbər çox istedadlı bir aktyordur, həddindən artıq bizim Azərbaycanımızın əməkdar artisti. Yəni, onu başladı, onu necə deyərlər, əlindən tutdu, rollar verdi. Özü ilə tərəf müqabil kimi, məsələ, o tamaşalarda səhnəyə çıxardı. Bəli, səhnəyə çıxartdı. Və mən həmişə deyirəm ki, Əkbər, yəqin ki, sən get-gedə doğrudan da Hacı Baba Bağırovun davamçısı olacaqsan, inşallah. Və doğrudan biz çox bəhrələnmişik Kübra xanımda. Mən yəni, özü də yəqin elə qeyd eləyə bilər. Yəni, baxdıqca zövq almışıq. Məşədi Bat tamaşasıydı deyəsən elə. Bircə dəfə belə çönürdü. Elə onun elə o baxırdı ona, onun o figurasına. Elə bəs eləyirdi tamaşaçılar. Ürəkdən gülürdülər. Yəni, bizim sənətkarımızı da, çox hörmətli İlham Namik Kəmalı da Hacı Baba müəllim dəvət elədi teatrımıza. Yəni, doğrudan böyük ürəyə malik bir insanıdır. Ərif Quliyevi. Hə, çoxlarını, çoxlarını demək, Çingiz Əhmədovu da o dəvət elədi. Hamını demək olar ki, məni də, yəni doğrudan mən də, məni o vaxtı nazirlikdən çağırdılar, arada çıxıb getmişdim, bir 3-4 aylıq belə. Dedilər ki, bəs Hacı Baba müəllim gəlib, getdim ki, çoxsa, yəni ki, doğrudan belə insanı mən görməmişəm ki, belə insanlıq aktyorda, elə bir möhtəşəm aktyor gəldim ki, o vaxtı. Deməli, 95-ci il idi, 95-96, yəni ki, belə dəqiq, valla, bu şeylər yadımda deyil. Amma bu ərəfədə idi, arada mən çıxıb getmişdim, bizim çox hörmətli Ədalət müəllim Vəliyev, yəni onların köməkliyi ilə mən gəlmişdim, yəni onların təşəbbüsü ilə gəlmişdim mən musiqili teatra, dedi, Hacı Baba müəllim gəlibdi, bax teatra. Sən təzdən qayıtmalısan o musiqili teatra, dedim baş üstə. Mən məmuniyyətlə Hacı müəllimi görəndən sonra o qədər sevindim, inanın, belə çox böyük sevincilə qarşıladım və qayıtdım bugünə qədər o teatrda mən çalışıram. Elə keçək Fatma xanım Əkbərə, hə? Qoy danışsın, bölüşsün. Əkbərlə bağlı Fatma xanım söylədi Hacı Baba Bağırovun nə böyük dəstəyi olub. Mən balacaydım,
Günlərin birində atam gəldi ki, İndiqə Heydər Əliyev sarayına Hacı Baba Bağırovun iştirakı ilə konsertinə, tamaşasına bilet almışıq. Bəh-bəhlə hamımız sevincəy, bəzəndik, düzəndik, getdik. Qapıdan keçəndə məni buraxmırlar ki, sənin yaşın dəlalət etmir ki, sən konsertdə iştirak edəsən. 7 yaşından yuxarı uşaqlar buraxılır. Mənim yaşım 7 yaşına çatmırdı. Atan yaxşı, anan yaxşı, xahiş edirik, o boyda yolu gəlmişik. Rus kişi idi, qapıda dayanan nəzarətçi. Dedi, yox, iki dünya bir olsa da buraxmayacaq. Qapıda bir ixtişaş yaşandı. Təsəvvür eləyin, tamaşaçılardan ibarət növbə. Mən də qayıtdım ki, ya budur, smatriyet. Kişi baxdı mənə belə, rus dilində dedi ki, əgər bu uşaq bu sözü deyirsə, baxacaq, keç içəri, buraxlar bizi. Təsəvvür eləyin, o konsert indiyə qədər mənim yadımdadır. Yəni, Hacı Baba müəllimi səhnədə ilk dəfə canlı gördüyüm məhz o yaşlarda təsadüf etdi. Aylar keçdi, illər adladı, gün elə bir zaman gəldi çatdı ki, mən musiqili teatra işləməyə gəldim, təyin olundum, təyinatla gəldim. 94-cü ildə fəaliyyətə başladım, o vaxt Qəzənfər Topçiyev idi direktor və 2 ildən sonra bizim əzizimiz, sevimlimiz Hacı Baba Bağırov direktor vəzifəsinə təyin olundu. Bilirsiniz ki, təyin olunana da qədər Tənqid Təbliğ Teatrında rəhbər idi. Teatr fəaliyyət göstərirdi. Günlərin birində, bugün də bizim teatrımızda möhkəm yer tutan repertuarda Bankir Adaxlı tamaşasının rol bölgüsü vurulur cədvələ. Mən gəlirəm belə həsədlə baxıram ki, indi öz adımı görəcəm. Yoxum. Gəldim evə, anam mənə dedi ki, nə olub sənə, belə qaşların düyünlənib bir kefsən. Demək də istəmirəm. Amma o yanğı var axı içimdə ki, mən rol oynayım. Dedim, ayma belə, bəs mən tamaşada oynamaq istəyərdim. Bilirsəm, tamaşada kimlər var, teatrımızın bütün qaymaqları. Dedi, hə, dedim, hə. Gəldim Noruz müəllimin yanına, Allah ona can sağlığı versin. Dedi ki, dedim, orada hansı rol var mənə uyğun? Dedi, bala kişi, amma onu da veriblər başqa aktora. O indi də bizim teatrda işləyir, adını çəkmirəm. Sonra oynamadı. Mən elə oynadım ki, oynamadı. Məndən xəbərsiz, Arzu xan, bilirsiniz bu hadisəni? İlk dəfədir danışıram. Məndən xəbərsiz, bizdə axı teatrlarda birinci günlər istirahət günüdür. Məndən xəbərsiz anam gedər teatrı. Bildim belə olacaq. Bildim bundan bitəcək məsələ. Hacı bu müəllimin yanına. Əlam olsun. Valla. Deməli, Hacı baba müəllimə məlumat verirlər ki, Əkbərin anası gəlir. Valideyn iclasını. Məktəbdən müəllim çağırır. Sonrasını da danışacağım sizə. Hacı baba müəllim deyib ki, qalxsın yuxarı, hörmət, izzətlə qarşılayıb, əyləşib. Deyib ki, bəs ay Hacı baba müəllim, mənim oğlum universitet bitirib, magistraturanı da bitirib. Bəs niyə görə rol oynamasın da? Deyib, yox, o rol oynayır. Fuad Əhmədov Rus bölməsinin truppa müdürü gəlib. O vaxt Nümunəvi Qaraçı adlı bir tamaşa gedirdi bizdə. İmre Kalmanın əsəri idi. Deyib, Rus bölməsində oynayır, Muştad rolunda oynayır. Anam qayıdıb deyib ki, bəs mənim uşağım axırində metis deyil, nə atası, nə anası Rus deyil. Azərbaycan bölməsində oynayır. Deyiblər ki, anam deyib ki, sizdə bir tamaşa oynanılacaq, Bankir Adaxlı, məlumat verib deməli baş. Orada belə bir rol var, siz onu bir sınayın. Mən oğlumun istedadına belədəm, bir təvəzzökarlıqdan uzaq olsun. Əgər oynaya bilməsə, mən oğlumu çıxardıram teatrdan, getsin başqa bir işin qulpundan yapışsın. Rolu mənə həvalə eləyirlər, mən sevinə-sevinə rolu yazıram, məşqlər başlayır, mən məşq eləyə bilmirəm. Mən direktorumun gözlərinə necə baxım, özdə Ərköysoyun oğlandı axı, bala kişi, atasının üzünə qayıdır, belə çox köbut şəkildə. Hacı baba məni çağırdı, ədə, avara rolun təbiricən desək, bura gəl, gəldim. Mən sənin direktorun deyiləm, əsərdə atonla necə danışmalısan, elə də oyna. Mənə bu sözü deyəndən sonra mənə belə bir daxili rahatlıq gəldi. Mənə elə bir sərbəstliyi gəldi, hətta baxanlar da bilir, Hacı baba müəllimin sanki prototipini mən orada oynamış oldum. O, eynən onun xalı, onun burnu, o cizgiləri orada biz əks etdirdik, oxşatdıq. Deyilənə görə də uğurlu alındı. Əkbər, gəlin bir fragmentə baxaq, elə Bankir Adaxlıdan danışdınız. Aha, sonra davam edək. Öründəşdürsün, öründəşdürsün. Öründəşdürsün, öründəşdürsün. Öründəşdürsün, öründəşdürsün. Alı bu nə əntiqam ahlıdır.
I can't get enough of so I'll tell you something. This could be love because I've had the time of my life. Yeah! Of everything it is true. Yes, I've heard it's the truth. And that all we don't care you. Yeah, it's okay. Tardy! Sən tezdə barmaqlarım manikür eləyirdi, keçdi. Onun ucbatından getdi həkimə. Bir daha barmağa görə həkim? Fərin. Ay, at ondan sənmə. Ana, bu evdə pambuq yoxdur, yod yoxdur. Ay, başa dönüm sən. Tələsə-tələsə gəlirsən ki, öncə bir parça çörək yesən, o da belə. Evdə bit də var idi, pambuq da var idi, yod da var idi. Qoxdu ye canı üçün. İyi bir de mənə infeksiya keçer, geyin bir de inə vurdurum. Gedib həkimə. Vay at ondan sən. Canlı isteyen görmüşüm, daha beləsini yok. Vay vay vay. Sana ne olur? Mısmırlığın gene yer süpürür, feyir olar. Mısmırlığım yeri nedir? Hem divarlığa da süpürer. Allah'ın gününə. Mercedes 630 nedir ki sen o mercun almışsan? Hay atonlar. Böyük qardaşı birinə ədib xurt xaşır elədi, getdin üçüncüsünü aldın. Ana, ana, bəs lan, ay, həyasız balası, bəsdir. Aç soğuk yatıb yoxsunda dağını görən kimi sən elə yuxunda maşın görürsən. Bir deyən də. O qədər təbii oyundu ki, doğrudan da heç bir saxtakarlıqdan uzaq. Mən bir məqamı söyləyim. Sonra mən belə gireyləndim ki, anama sən niyə getmirsən? Mənə bir söz dedi. Dedi, 70 yaşında da valideyni üçün evlat hər zaman onun üçün bir yaşındadır. Yəni, sən dedin, mənim ixtiyarımdaydın. Əgər icazə versəydiniz, mən bu tamaşa ilə bağlı bir epizodda danışardım. Buyur. Təsəvvür edin, tamaşaların birində mən gəlirəm qapını açmağa. Hacı baba müəllim yoxdur. Bunu aktyor heyəti bilir ki, səhnədə 5 saniyə, 10 saniyə pauza nə deməkdir? Qara çıxır. Sən o vəziyyətdən çıxmalısan, bildirməməlisən ki, sənin tərəf müqabirin səhnəyə keçir. Mən qapını açanda ümumiyyətlə belə göz gəzdirdim ki, Hacı baba müəllim yoxdur. İndi mən improvizə edirəm ön səhnədə. Deyirəm, nə oldu? Neş gəlmirsən? Bilirsən axı, ayağı evə basan kimi evin problemləri başlayacaq. Gəldi yan idi qabağımızda. Onsuz da ürəyimizin sözlərini boşaltmalıyıq sənə. Gəlmir. Deyirəm, nə oldu? Ayaqqabılarımın bağını açmaq nə uzun çəkdi. Təsəvvür eləyin, rəhmətli Fuad Əhmədov dəhlizdə Hacı baba müəllimi tutub söhbətə. Yadından çıxıb ki, və orada belə bir yubanma baş verib. Amma bunu biz tamaşaçıya yansıtmadıq, heç nə baş vermədi. Mən o böyük insanın necə böyük ürəyə sahib olmasından demək istəyirəm. Təsəvvür eləyin, o ənənə bugün də yaşayır bizim teatrımızda. Həftənin 5-ci şənbə, bazar günləri oynanılan tamaşaları biz gələn həftənin 2-ci günü 5 dəqiqəli müzakirədə müzakirə edirik. Ki, hansı nöqsanlar, qüsurlar olub, çatışmazlıqlar olub. O, Hacı baba müəllimdən qalma bir ənənədir. Hacı baba müəllim 5 dəqiqəli müzakirədə, inanırsınız, dedi, belə bir hal yaşanmışdı. Baxmayaraq ki, tərəf müqabilim məndən kiçiydi, mən sözünü elə gətirdi ki, sanki üzrxaqlıq eləmiş oldu. Bunu handamanda mənəm deyən aksiyonlar heç vaxt elə gətirməzdi. Bizim bir müsahibəmiz var, mütləq həmin müsahibəyə baxaq, sonra qayıdırıq studiyaya və davam eləyəcəyik. Bu, Akademik Musiqili Teatrın bədii rəhbəri, direktoru, Əməkdar İncəsənət xadimi Əli Qismət Lalayevdir. Biz ondan da müsahibə götürdük, çünki Hacı baba Bağırovdan sonra teatra Əli Qismət müəllim rəhbərliyi elədi. Gəlin görək, Hacı baba müəllimi o necə xatırlayır. Hacı baba Bağırov bu teatrın ən çox xatırlanan aktyorları sırasındadır. Ən çox sevilən sənətkarları sırasındadır. Və demək olar ki, hər gün bu teatrda onun haqqında söhbət gedir, onun haqqında danışılır, rollarından, yaradıcılığından, eyni zamanda direktor kimi onun insanlara necə qayğı ilə yanaşmasından demək olar ki, hər gün söhbət açılır. Hacı baba müəllimlə mənim tanışlığım 80-ci illərin əvvəllərindən başlayır. O zaman mən 81-ci ildə Naxçıvan Dövlət Musiqili Dram Teatrında çalışırdım bir rejissor olaraq
və Hicran komediyasını qoymuşdum. Mənim o teatrda ilk rejissor kimi ilk işim idi. Və bu çox böyük məsuliyyət idi. O ki Bakı tamaşasından sonra, o böyük sənətkarların oynadığı tamaşadan sonra Naxçıvanda Hicran komediyasını qoymaq gənc bir rejissor üçün çox böyük məsuliyyət idi. Eyni zamanda Hacı Baba Bağırov və Ofeliya Aslan da gəlirdilər bizim teatra Naxçıvana və tək-tək. Onlar gəlirdilər bizim teatrda, bizim aktyorlarla bir yerdə bu tamaşada çıxış eləyirdilər. Və Hacı Baba müəllim səfərlərinin birində ki, bu tamaşada iştirak eləyirdi, biz onda tanış olduq. Və deyim ki, mənim üçün çox böyük bir qürur idi, sevinc idi ki, Hacı Baba müəllimə mənim Naxçıvanda qoyduğum tamaşa çox xoş gəlmişdi. Daha sonra mən Mədəniyyət Nazirliyində işə gəldim və Mədəniyyət Nazirliyində İncəsənət Baş İdarəsinin rəisi olaraq teatrlara gedirdim, təbii ki, tamaşalara gedirdim, tamaşaların qəbuluna gedirdim. Və Hacı Baba müəllim musiqili komediya teatrının direktoru olarkən o qədər işinə məsuliyyətlə yanaşırdı ki, hətta özü iştirak etmədiyi tamaşaların qəbulunda belə çox böyük həyəcan keçirirdi. Həftənin ikinci günləri həftəyə yekun vurmaq üçün xüsusi yığıncaqlar olur və orada aktyorların ötən həftə oynadıqları tamaşalarda nəyi yaradıblar, nəyi pis eləyiblər, hansı tənqidi qeydləri var, o barədə Hacı Baba müəllim özü çıxış eləyir və onlara deyir ki, sən burada düz oynadın, burada düz oynamadın və bu da kollektivdən çox böyük məsuliyyət tələb eləyirdi ki, səhnəyə çıxanda o bilirdi ki, ikinci gün Hacı müəllim də baxır, ikinci gün bu məsələnin müzakirəsində mütləq demək mənim oyunum barədə nəsə deyə bilər. Düzünü deyim ki, bir direktor olaraq bu mənim çox xoşuma gəldi və o zamandan ki, mən bu teatra gəldim, bax indiyə qədər hələ də biz həftə 5-ci, 6-cı bazar günləri tamaşaları göstəririk və həftənin 2-ci günü o Hacı müəllimin ənənəsinə sadiq olaraq biz yığılırıq, bu tamaşaları müzakirə eləyirik. Hacı müəllimi bu teatrda hamı sevir. İndiyə qədər sanki elə o kollektivin arasındadır. Onun xatirəsi, yenə deyirəm, əzizdir. Hamımız Hacı müəllimi hər zaman yaxşı xatirələrlə xatırlayırıq. Bu müsahibədən sonra Arzu xanım, bir sizdən soruşaq, bu gün necədir sizə münasibət teatrda? Mən konkret sizi nəzərdə tuturam, ailəsini. Əlqismət müəllim teatra gələndən, demək, mənim qızım hələ onda balaca idi. Bilirsiniz ki, yolka şənlikləri olur da. Bəli, bəli. Və onun o bir balaca diqqəti də olsa, ilk 10 dənə bileti, yolka biletini o bizə göndərirdi. O paçkalar açılmamış biletlərin o ilk 10 dənəni mütləq şöylə üçün göndərirdi. Bugünə qədər də Əlqismət müəllimdən hər gün biz danışırıq. Hər gün. Və mənim qızım imtihan verdiyi zaman, qəbul olduğu zaman, yəni hər dəqiqə Türkiyədə belə olsa zəng eləyir, soruşurdu, necəsiz, necəsiz, necə gələcəksiz, samolyotdan gələndə sizi kim qarşılayacaq, arzu maşın göndərim. Yəni bugünə qədər də biz mütəmadi belə çox diqqəti var bizim Ali, olduqca böyük diqqəti var. Buyurun cavan mənim. Hamı oxuyurdular kino klubda. Hamı oxuyan, kim oxuyandı, dör aktyorlar da oxuyurlar. Hacı Baba oxumuyurdu. Bu 5-6 də kino klub verişlər gedir. Mən istəyərdim ki o oxusun. Gəldim onun yanına, dedim Hacı Baba mənim. Biz siz oxuyun, sizdə belə ses var, mən eşidirəm, danışanda sizdə çox gözəl ses var. Oxuyun da bir man, yox, mən oxumayacağım. Niyə görə? Ona görə ki, onlar aktyorlardır, cavanlar da oxuyurlar, mən şefam. Belə də deyir, özdə düz deyir də, düz deyir, şef, kino klubun şefidir. Ki, birdən dedim ki, bu yadındamı ötən günlər siz əgər oxuyarsınız bir kuplet, mən sizin tonunu tutum və çalım, siz oxuyarsınız. Elə oxudu o. Çox belə gözəl səslə, professional, baritondu. Heç özü də hiss eləmədi ki, bu nə gözəl oxudu. Ona görə mən istəyərdim bu mahnını əlib çalım rayalda. Yadındamı ötən günlər. Thank you.
Bravo. Bravo. Cəmil müəllim, sizi də bir eşidək. Baxın, o daha çox teatr tamaşalarında çəkilib, orada rollar ifa edib. Amma cəmi 6 filmdə çəkilməsinə baxmayaraq, o rolların hamısı yadda qalan olub. Və ondan statlar da çəkilir, dillər əzbəri olub. Hətta bu saat üçün sənin üçün neyiniyim? Kalxoz, yəni texnikama girim, bazarı bağlatdı. Yəni bunun kimi o qədər çəkdi. Necə idi onunla işləmək? O kimlarda... Adamın adamında da deyirdi, pulcırım sən üçün. Bilirsiniz, mən çıxışımın əvvəlində qeyd elədim ki, Hacı Baba müəllim həm əvəz olunmaz bir insan idi, həm təbii ki, yüksək istedada malik bir insandır və çox nizam intizamlı bir aktyor idi və o, necə deyələr, yaxşı mənada o ilk aktyorların məktəbin keçmişdi. Xalq artisti idi, teatr direktor idi, amma çəkilişə hamıdan əvvəl gəlirdi. Yəni ki, bu... Cəmil. Cəmil müəllimin sözünü tamamlayayım. Demək, Hacı ilə bərabər yaşadığımız müddətdə elə bir tamaşa olmadı ki, mən o tamaşada o ilə bərabər olmuyum. Demək, saat 5-də bir dəqiqə gecikə bilməz Hacı öz otağından Grimörnaya keçirdi də, əyni dəyişməyə, hazır olmağa. O deyirdi ki, mən nümunə olmalıyam bütün aktorlara. İlk öncə mən girməliyəm saat 5-də ki, onlar görsün ki, mən vaxtında gəlmişəm. Hətta məni də örgətmişdi. Tutanım, şofer arxamca göndərirdisə, deyirdi, Arzu, tez ol, saat 5 oldu, biz Grimörnaya getməliyik. Məni də elə örgətmişdi ki, tamaşadan 2 saat qabaq mən gələk ucu teatrda olaydım onunla bərabər. Yəni, bu onda bir qayda. O ki, qaldı onun rollarına kinematografda. Düzdür, onlar azdır. Lakin onlar çox dəyərli, qiymətli və yadda qalandı. Və əfsuslar olsun ki, bizim rejissorlar onun o tamam başqa ampluada çıxış etməyinə diqqət yetirə bilmədilər. Çünki mən bayaqları çıxışımın əvvəlində dedim ki, Hacı Baba müəllim təkcə komik yox, eyni zamanda dramatik rolları ifa edə bilərdi. Bəli. Və Qanun Naminə filmində o orada Arif obrazını yaratdı və mənim bir neçə xatirəm də var, o özü söyləyib bunu. Həm orada ilk dəfə maşın sürməyə öyrənib və o burada maşın sürüb və sonra da deyib ki, mən bir də qələt eləyərəm maşın sürərəm. Yəni ki, o ömrünün axırına qədər də maşın sürməyə. Orada at çapmağa da öyrənir və çox gözəl at çapır. Deyir, ilk dəfə çox qorxurdum, amma sonra öyrəşdim. Yəni, Hacı Baba müəllim o barədə çox ciddi idi və hər bir şeyi özü etməyi sevirdi. Mənə deyir, deyəndə ki, kaskadyor olsun, atın üstündə minsin, qorxuruq, belə filan, dedi, yox, xeyr, mən özüm çəkiləcəm. Yəni, bunları özü o mənə söyləyib. Və mən qeyd eləmək istəyirəm ki, Hacı Baba müəllimin güclü improvizasiya maliki idi və onu ekranda da eləyə bilirdi. Bax, o ekranda da onu eləyirdi və hətta Alma-Almaya bənzər filmində rejissor mərhum Arif Babayev tez-tez ona deyirdi ki, bura teatrdır, mən xaric edirəm, senaryodan bir ağa çıxma. Senaryodan bir ağa çıxma. Amma Hacı Baba müəllim məqam tapıb onu edə bilirdi. Orada deyirdi. Yəni ki, xatirələr çoxdur və saatlarla danışma olur. Və elə kinodan söz düşmüşkən, gəlin onun kinoda yaratdığı obrazlardan ibarət bir video kollaja baxaq. Yaman fasdı sənə, adam zatsın aydınca. Bu nədir ki, dənə almada yatırdırıb gəlmirsən bazara? Nə olar? Necə nə olar? Loşlikların yoxdur bir yerə. Onlardan bir ikisini göndər, qəzinkəni doldurum, göndərim sənç. Gücü çatmaz, özüm götürərəm, mən ölüm. Bəlkə mənim bir zəmbil alma almağa pulum çəkmək. Aman, sənlə pul istəyən kimdir? Bir də biz almanı tək-tək satmırıq, ha, qadası. Özüm bilərsən, necə satırsan. Nə istəyirsən eləyim sənç? İstəyirsən, lan, texnikama girim sənç. İstəyirsən, lan, bazarı bağlatdırım sənç. Necədir sənç, hə? Nə inirsən elə özüm üçün? Mənə dəxil yoxdur. Ay, yoldaş, deyən, səni içəri bıraxa bilmərəm. Nə üçün? Mənim neyim olardı, nəsiydi? Ya pulum olan pulundan döyün? Pulun, onların pulundan. Hə. Amma bu şapkinə səni içəri bıraxa bilmərəm. Cəmaat kosmasa uçur. Sən də gəlmirsən ki, mənim incimə məndən, səni içəri bıraxa bilmərəm. Bu nə üçün odur? Şöp ki, sənə xoşuma gəlim, mənim xoşuma gəlir, iştahlı var. Həyə? Hələ, əllə daş, mələ. Bıraxın, hə. Xayiş eləyirəm, bıraq. Geç.
Kulaq az. Mühsün yaralanmışdır. Bir bax, ürəyi qandır. Doktor dedi ki, yalnız ulduz ona dərmandır. Ulduz nə gözəl qızdır, hey! Mühsün nə gözəl oğlandır. Mühsün, gələcək yarın ulduz kimi canandır. Ulduz? Hə? Razıdır? Hələ bilmir. Siz çarıston oynayırsınız. Əmr etsəni, seyyah da oynayaram. Mənə bax, hey! Haralardan çıxırsan? Evdən, arvad, uşaqdan qaça bilərsən. Burdan hara qaçacaqsan? Ay, qocalığını yorğalayacaq sana! Mənə baxın bildisə, məni sənin əlindən qutarsa ölüm qutara bilərsən. Ölsən də! Ölsən də mənim əlindən qutara bilərsən. Mənə dön bildisə deyərlər. Əç ödəllə də! Laf, yerin deşirik. Pəncərəni bağlama, bəri bağ. Yürəyimi dağlama, bəri bağ. Pəncərəni bağlama, bəri bağ. Yürəyimi dağlama, bəri bağ. Görürsən ki, gəlmişəm, bəri bax, hey! Uşaq kimi ağlama, bəri bax! Görürsən ki, gəlmişəm, bəri bax, hey! Uşaq kimi ağlama, bəri bax! Bəri bax, bəri bax, bəri bax! Çirbalanın nağlısı, bəri bax! Xəbərimiz var ki, indi bu qızlar işdə olmalıdırlar. Dəzgahlar dayanır. Qaçma ki, dəzgah! Bəlkə elə deyəsiz ki, plan da qaçmırmış Əmər Canıviç. Olmaya gəlib bizim qızların əvəzini tək başına işləyəcəksiniz. Ya da ki, plan azalıb bu kardipaletin şərifinə. Xəbərimiz yoxdur. Belə cavan olasın. Özün də belə gəl olasın. Ay qız, sənin ni deyib gülən oynayan vaxtın deyib bu saat. Gəl ciddi danışaq, Musa Əmər Canıviç. Sən bir ora bax. Gör nə qəşəkdir. Bəh, bəh, bəh. Elə bir gül dəstəsidir, gül. Əziz qonaqlar, gəlin, indi də daha bir müsahibəyə baxaq. Bəstəkar Cavanşir Quliyevdən biz müsahibə almışıq. Onun da Hacı Baba müəllimlə bağlı çox xoş, maraqlı söhbətləri var. Buyurun. 91-ci ildə rejissor Cəmil Quliyev Şirbalanın Məhəbbəti filmini çəkməyə başladı və mənə bu filmdə işləməyi təklif elədi. Bilirsiniz ki, film musiqili filmdir. Çoxlu musiqi var, mahnılar var. Və bu mahnıları əksəriyyətini Hacı Baba Bağırov oxudu və onunla biz artıq yaradıcılıq ünsiyyətinə də girdik, daha yaxınlaşdıq, daha bir-birimizi yaxşı tanıdıq və o filmdən sonra o filmin mahnıları artıq kənara da çıxdı, yəni filmsiz də oxunmağa başladı və 90-ların deyəsən ortaları idi, Hacı Baba Bağırov keçmişdə mövcud olan tənqid təbliğ teatrını bərpa elədi. Və bizim artıq ünsiyyətimiz o qədər yaxın idi ki, mən tez-tez gedərdim yanına. Oradakı teatrdakı tamaşaların da musiqilərini mənə tapşırırdı və orada biz bir sıra tamaşalar işlədik. Boş zamanında da gedirdim yanına. Çox duzlu, zarafatlı, zarafatçı bir adam idi və eyni zamanda da çox ciddi adam idi. Yüksək mədəniyyət sahibi idi, insanlarla münasibətdə çox təmiz idi və dostluqda da çox təmiz idi. Mən Hacı Baba Bağırov deyəndə, yəni təbii ki, təbəssüm gəlir hər kəsin üzünə, mənim də Azərbaycanda 60-larda, 70-lərdə yaranmış böyük bir komediya ustaları dəstəsinin ən parlaq nümayəndələrindən biri idi və tamaşaçıların hafizəsində uzun illər yaratdığı obrazlarla təbii ki, yaşayacaq. Kinofilmlərdə də, teatr tamaşalarında da, yəni lentə yazılmış teatr tamaşalarında da və əminəm ki, onun ruhu hal-hazırda sevinir ki, onu unutmadıq biz, yada saldıq. Məkanı cənnət olsun. Artıq yürüşümüzün sonuna doğru gəlirik. Sonda hər birinizdən Hacı Baba müəllim haqqında yekun fikrinizi alaq. Cəmil müəllim, sizdən başlayaq. Siz
burada bugün çox fikirlər, gözəl ifadələr söyləndi. Mən sadəcə onu demək istəyirəm ki, məşhur şair Rilke'nin belə bir fikri var. O deyir ki, ötən zamandan simalar qalır. Doğrudan da zaman ötdü, zamanın qatarı keçdi və o zamandan bizə yadigar Hacı Baba Bağırov qaldı. Bir aktyor kimi, bir sənətkar kimi. Və bugün Hacı Baba Bağırov yaşayır. Bugün Hacı Baba Bağırovun obrazları, tamaşaları, onun ifa etdikləri filmlərdə rolları yaşayır və onu yaşadır. Və nə qədər ki, Azərbaycan incəsənəti, mədəniyyəti var, teatr sənəti, kino sənəti, tariximiz var, yəni mədəniyyətimizin tarixi, Hacı Baba müəllim yaşayır və yaşayacaq. Və mən bundan fəxr eləyirəm. Çox sağ olun. Kübra xan. Mən çox şadam ki, ömrümün 40-42 ilini teatra həsr eləmişəm və belə böyük bir sənətkarla həm teatrda, həm film tamaşalarda, həm gözəl verilişlərdə və Cəmil bəyin çevirdiyi filmdə, Şirvalanın Songulunun sərgiləşlərində gözəl və Şirvalada onu ilə tərəf müqavilə olmuşam. Allah rəhmət eləsin, həmişə qəlbimdə yaşayır, həmişə yadımdadır. Həmişə onun xalq arasında məndə görəndə elə Hacı Baba ilə olan filmimdən statlar gətirirlər ki, heç əziyyət çəkmə. Valla, özüm gəlib aparacaq. Heç qıyaram sənə əziyyət çəkib poçta gedəsən. Bax, bunu mənə deyəndə əlbəttə ki, görürəm ki, xalq həmişə Hacı Babanı yada salır. Duetiniz Məkanı də çox uğurluydu axı, Kübra xanım. O qədər gözəl duet idi o. Öyle. Çox, çox gözəl. Ona görə yadda qalıb. Əkbərə sözü sitat demişkən yadıma düşdü. Tər güldü o bura çağır. Ha tər gəldi. Aldım payını, çağır dayını. Orada da deyir ki, şairin ürəyi dolu, cibi boş olur. Fikrimi elə yenə də sətirlərlə bitirəcəm. Bir gün biz köçərik fani dünyadan. Amma yaddaşlarda yaşarıq yenə. Ruhumuz ulduz tək baxar səmadan. Gecələr qayıdar öz səhnəsinə. Mən əminəm ki, o böyük sənətkarların ruhu o səhnədədir. O səhnədə onların ayaq izi var. O divarlar onların səsini özünə hopdurub. Sənətə gələn gənclərimiz, mən arzulayıram, içi mən qarışıq. O səhnəyə hər zaman layiqli olaq və aktyor sənətini ləyaqətlə davam etdirək. Dünyasını dəyişən bütün sənətkarlarımıza Allah rəhmət eləsin. Hacı Baba müəllim, ruhun şad olsun. Amin, amin. Çox sağ olun. Buyurun, Fatma xanım. Əsas odur ki, Hacı Baba müəllim o qədər geniş ürəyə malik idi ki, yəni istəyirdi ki, teatra ən istedadlı aktyorlar gətirsin. Məsələ, İlham müəllimi gətirdi, Kübra xanımı da dəvət eləmişdi, hətta Siyavuş Aslanı da dəvət eləmişdi. O insanda zərrə qədər paxıllıq yoxdur. Bəli, mən bugün... Allah rəhmət eləsin, Hacı Baba müəllimin özü kimi əzəmətli bir heykəlin yaratmışam ürəyimdə. Elə bir gün olmur ki, heç olmasa gündə o kişiyə bir iki dəfə rəhmət oxuyuruq. Mən yox, kollektivimizin əksəriyyəti. Allah sizə rəhmət eləsin, Hacı Baba müəllim. Qəbriniz nurla dolsun və mənim evladım Nigarı da məhz onun təkidi ilə və Arzu xanımın yadındadır, gəlmiş, getmişdim ona baş çəkməyə xəst olanda, oturmuşdu belə, əlində də əsa dedi ki, Nigara denən ki, mən sağalım gəlim, mütləq onu teatra aktrisa qəbul eləyəcəm. Və Hacı Baba müəllim, Nigar bugün yavaş-yavaş öz rolları ilə sizin etimadınızı doğruldur. Allah sizə rəhmət eləsin. Gələn sənətçilərə ayaqlarınız var olsun. Çox təşəkkür edirəm. Vaxtınızı sərf etdiniz. Çox xoş sözlər dediniz. Hər şeyə görə bir daha təşəkkür edirəm. Buyurun, İlham müəllim. Əlbəttə, bugünkü gün Hacı Baba Bağırovun mənim üçün əziz olan, böyük sənətkar, əziz dost haqqında olan verilişdə iştirak elədim, ləzzət çəkirəm. Şəxsən mənim üçün Hacı Baba
dünən də Hacı Baba idi, bugün də Hacı Babadır, sabah da Hacı Baba olacaq. Çünki o şəxsiyyətdə sənətkar idi. Bəli, bəli, elədir. Bugün, baxın, çox gözəl bir pozitiv Hacı Baba müəllimin özü kimi işıqlı bir veriliş oldu və hamı vurğuladı və doğrudan da belədir ki, Hacı Baba müəllim yaratdığı obrazlarla, öz təbəssümünlə, jestləri ilə həmişə tamaşaçıların xatirində yaşayacaq. Çünki o, bizim mədəniyyət tariximizin pozulmayan, silinməyən, hər zaman oxunacaq bir səhifəsidir. Teatr mühitinə yaxşı tanışdı bu söz, katarsis nəzəriyyəsi. Teatra gələn insan bir tamaşaya baxır və bu nəzəriyyə əsasən təmizlənib ruhən teatrı tərk edəməlidir. Hacı Baba Bağırov o say seçmə sənətkarlardan idi ki, tamaşaçısını bax bu nəzəriyyəni büsbütün yaşadırdı. Biz Hacı Baba müəllimi səhnədə görüb, mənən təmizlənib teatrı tərk edirdik. Onun ruhu var olduqca, demək ki, əbədi o var olacaq, o yaşayacaq və biz hər zaman onun ruhuna alqış səsləndirəcəyik. Hörmətli tamaşaçılar, biz sizinlə sağollaşırıq. Həftəyə eyni gün, eyni saatda yenidən görüşünüzə gələcəyik. Əlimdə qələm, gözlərimdə kədər, fikrimdə xəyal. Susmuşdum ürəkdən, qəfil soruşdum. Nə tez gəlib getdiniz mənim illərim. Sizlər bir-birini əvəz etdiniz. Niyə tələsirdiniz mənim illərim? Məktəb illərimin gözəl günləri. Nə tez açıb solur ömrün günləri. Xəyallarda qalır şirin sözləri. Heç vaxt unutmaram həmin illəri. Arzu çələngi Gəncliyin çox olur incəlikləri Səni də sevirlər, sən də sevirsən Hərdən bu sevgidən peşman illərim Xəzəri sevirəm əzəldən bəri Sahilində qalır sevgi izləri Baxdıqca suyuna fikirləşirəm Dənizə qərq olduz mənim illərim Güzgüyə baxmışam dünən səhərdən Alnım qırışlanıb, saçım ağarıb Yaşımda artaraq hər ildən ilə Bir daha qayıtmaz keçmiş illərim Məktəb illərimin gözəl günləri Nə tez açıb solur ömrün günləri Xəyallarda qalır şirin sözləri Tələbə həyatı, arzu çələngi Gəncliyin çox olur incəlikləri Səni də sevirlər, sən də sevirsən Hərdən bu sevgidən peşman illərim
açıp solur ömrün günleri. Hayallarda kalır şirin sözleri. Hiç vakt unutmaram həmin illeri. Tələbə həyatı arzu çələngi. Gəncliyin çox olur incəlikləri. Səni də sevirlər, sən də sevirsən. Hərdən bu sevgidən peşman illərim. Hərdən bu sevgidən peşman illərim. Hərdən bu sevgidən peşman illərim.